Millət vəkili Qəndirə Paşayeva Milli Məclisin plenar iclasında 2018-ci ilin büdcə zərfinin müzakirəsi zamanı banklara borclu olan vətəndaşların devalvasiyadan sonra üzləşdiyi problemlərdən danışıb və onlara borcların qaytarılması üçün vaxt verilməsini xahiş edib. Millət vəkili bildirib ki, devalvasiya vətəndaşlarımıza ciddi ziyan vurub. Dollarla kredit götürən bir çox sadə vətəndaşların kreditlərin qaytarılmasında ciddi problemləri yaranıb. Vaxtında kreditlərini qaytara bilməyən vətəndaşlar girov olaraq evlərini qoyduqları üçün banklar borcun qaytarılması üçün məhkəmə yolu ilə evlərin satılması məsələsini gündəmə gətirir. Artıq neçənci dəfədir ki, banklara zəng edib, seçicilərimizlə bağlı az qala yalvarırıq ki, nə olar vətəndaşa verilən vaxtı uzadın, yavaş-yavaş ödəsin. Çünki evləri satılarsa, bütün bir ailə çöldə qalacaq. Belə halların artması cəmiyyətdə sosial gərginliyi də artıra bilər.